Qurdbaşları digər it cinslərindən fərqləndirən özünə məxsus xüsusi xarakteristik özəllikləri var. Qəbul olunmuş standartlara dayanaraq demək olar ki, qurdbaşarlar erkəklərdə boy 72 cm-dən aşağı olmamaq şərti ilə seleksiyada istifadə olunmalıdır. Çəki 55-60 kilodan aşağı olmamalıdır. Bu fərdimizin Lapuş ləqəbli qurdbaşarımızdır. Boyu 76-77 cm-dir. Çəkisi 50-55 kilo civarındadır. Rəngi gördüyünüz kimi qızılı, ağzı qara rəngdədir. Azərbaycan ərazisində olan qurdbaşarların rəng üstünlüyü əksəriyyətən bu rəngdə olur. Qızılı və ağzı qara. Qurdbaşar digər itlərdən fərqləndirən onun xarici fizyonomiyasıdır. Heç bir qeyri-simmetriklik yoxdur. Hər şey öz qaydasındadır. Bir artıqlıq və yaxud da bir əksiklik yoxdur. Baş quruluşu, bədən quruluşu, ayaqlarının quruluşu, hər şey göz önündədir. Qurdbaşarın sinəsi ön ayaqların dirsəyə qədər üçbucaq şəklində çox çıxıntılı olur. Arxaya doğru getdikcə yığılmağa başlayır. Qurdbaşarın dodaqlarında və yaxud da gözlərində digər cinslərdə olduğu kimi sallaqlıq və yaxud da digər artıq bir şey diş sistemləri çox ideal şəkildə özünü göstərir. Rənglər rəng müxtəliflərində gəldikdə qala, qırmızı, tünd göy, qızılı rəngdə, sarı rəngdə, nadir hallarda qara rəngdə, qara ağ rəngdə qurdbaşarlara da rast gəlinir. Tük örtüklərinə gəldikdə isə qurdbaşarlar tük örtüklərinə tüklü və qısa tüklü qurdbaşarlar. Lapus ləqəbli fərdimiz qısa tüklü qurdbaşarlar növünə aiddir. Dərisi boyun hissəsində çox qalın olur. Bu isə canavarla və yaxud da digər yırtıcı heyvanla mübarizə zamanı onu qoruyur. Tük örtüyü orada daha qalındır. Ümumiyyətlə ildə 2 dəfə yayda və qışda tük örtüsünü dəyişir. Çox sıx tük örtüyü normalikdir. Qışlarda qarın üzərində çox rahat bir şəkildə üşümədən soyuq olmaqla qarın üzərində